Prezident İlham Əliyev, xanımı Mehriban Əliyeva və ailə üzvləri Bakı Konqres Mərkəzinə gəldilər. Maliyyə Naziri Samir Şərifov burada görülən işlər barədə dövlət başçısına məlumat verdi. Heydər Əliyev mərkəzinin yaxınlığında yüksək zövqlə inşa olunan bu mərkəzin tikintisinə 2014-cü ilin fevralında başlanılıb. Mərkəzin ümumi sahəsi 6,2 hektar, tikinti altı sahəsi isə 46600 kvadrat metrdir. Ətrafda geniş abadlı quruculuq işləri aparılıb, yaşıllıq zolaqları salınıb. Bina bütün zəruri infrastrukturla təmin olunub. Binanın foyesində 405 kvadrat metrlik monitor quraşdırılıb. Bu, dünyada qapalı yerlərdə quraşdırılan ən böyük və ən çox pikselli monitordur. Ümumilikdə isə binada müxtəlif ölçüdə 50-dən artıq monitor quraşdırılıb. Mərkəzdə 17 konfrans salı yaradılıb. Onların ümumi tamaşaçı tutumu 2500 nəfərdən çoxdur. Konfrans otaqlarında yaradılan şərait, zalların tutumunu tədbirə qatılan qonaqların sayına uyğun olaraq dəyişdirməyə imkan verir. Belə ki, buradakı konfrans otaqlarının tamaşaçı tutumunu təşkilatçının istəyinə uyğun olaraq 50 nəfərdən 250 nəfərə də dəyişmək olur. Bina bütün zəruri kommunikasiya, o cümlədən isitmə, soyutma, havalandırma sistemləri ilə təchiz olunub. Burada restoran, inzibati və digər otaqlar da var. Mərkəzdə birbaşa yayım aparmaq üçün də geniş şərait yaradılıb. Burada qonaqların rahatlığını təmin etmək üçün eskalatorlar və 16 lift quraşdırılıb. Bakı Konqres Mərkəzinin auditoriya zalı da ən müasir səviyyədə yaradılıb. Zal 3500 yerlikdir. Burada müasir texnologiyanın ən son yeniliklərinin tətbiq olunduğu avadanlıq quraşdırılıb. Zalın səs akustika sistemi dünyanın aparıcı şirkətlərinin məhsuludur. Buranın işıqlandırılmasında müasir texnologiya tətbiq olunur. Respublikada hökm sürən siyasi-iqtisadi sabitlik, bütün sahələrin davamlı inkişafı və ölkəmizdə yaradılan şərait artıq Azərbaycanı beynəlxalq mühüm tədbirlərin keçirildiyi məkana çevirib. Bugün ölkəmizdə siyasət, iqtisadiyyat, mədəniyyət, idman, ümumilikdə bütün sahələrə aid region, qitə və dünya əhəmiyyətli mötəbər tədbirlər təşkil olunur. Belə bir mərkəzin istifadəyə verilməsi ölkəmizin beynəlxalq tədbirləri daha da yüksək səviyyədə keçirmək üçün geniş imkanlar yaradır. Yeri gəlmişkən onu da deyək ki, bu binada ilk beynəlxalq tədbir mayın 2-dən 5-ədək Asiya İnkişaf Bankının Rəhbərlər Şurasının 48-ci illik toplantısı olacaq. Bu mötəbər tədbir Cənubi Qafqaz regionunda ilk dəfə məhz Azərbaycanda olacaq. Toplantıda 3000-ə yaxın iştirakçı, o cümlədən üzv ölkələrin maliyyə nazirləri və digər hökumət rəsmilərinin, habelə Mərkəzi Bank rəhbərləri ilə yanaşı, özəl sektor, beynəlxalq maliyyə institutları və vətəndaş cəmiyyəti nümayəndələrinin, eləcə də tanınmış alimlər və ekspertlərin iştirakı nəzərdə tutulur. Belə bir mühüm tədbirin ölkəmizdə baş tutması Azərbaycanın bu sahədəki təcrübəsi, Bakı şəhərində yaradılmış yüksək standartlara uyğun infrastruktur, tranzit və logistika sahəsində ölkəmizin əlverişli imkanları ilə yanaşı, Bakı Konqres Mərkəzi kimi memarlıq nümunələrinin inşa olunması ilə də sırf bağlıdır. Bu möhtəşəm bina inşa olunduğu əraziyə əlavə gözəllik verir, Heydər Əliyev Mərkəzinin yerləşdiyi məkanın füsunkarlığını daha da artırır. Orijinal üslubda tikilən mərkəz, ümumilikdə paytaxta aparılan abadlıq quruculuq işlərinin davamlı olduğunu bir daha təsdiqləyir.